Bəli, imtahan həyəcanı artır. Abituriyentlər bu həyəcanı müəyyən qədər, necə deyərlər, boğmağa çalışmalıdır. Amma xüsusən valideynlər diqqətli olmalıdır. Çünki hər imtahan sonrası xoşagəlməz hadisələr barədə xəbərlər yayılır və araşdırmalar göstərir ki, valideynlərin təzyiqi əksər vaxtlar acı sonluqla bitir. Psixoloqların tövsiyəsi barədə əməkdaşımız Aytac Babayeva reportaj hazırlayıb. Baxaq. Kadrda gördüyünüz abituriyentlərin hamısı müsbət nəticə əldə edənlərdir. Onların arasında hətta ən yüksək 300 balı toplayanlar da var. Bütün abituriyentlər kimi onlar da bu yolda nəfəs kəsən həyəcan və stresslə də mübarizə aparmalı olublar. Buraxılış imtahanlarında 300 bal toplamışam. Təbii ki, həyəcan var idi. Amma yəni, əlimdən gələn qədər stresimi azaltmağa çalışırdım. Stresi yox etmək yox, stresi idarə eləmək lazımdır. Həyəcanınızı nə azaldır? Valideynlərimin mənə dediyi sözlər, mənim arxamda durmaqları, müəllimlərimin həvəsləndirici sözləri, özümə inam biraz da, bunlar hamısı azaldır. Hər bir abituriyentə müəyyən qədər dəstək lazımdır. Buraxışdan əvvəl demək olar ki, stres çox çəkirdim, amma anamın və atamın dəstəyi çox böyük oldu mənə. Yəni, nə bal yıxsam da mənim arxamda olacaqlarını dedilər mənə və bu mənə çox böyük dəstək idi. Birinci imtahanda 300 bal yığmışam, ikinci imtahanda da hədəfim yüksəkdir, ondan da bir maksimal bal yığmaq istəyirəm. Həyəcan təbii ki də var. Dəstəkçilərim var, valideynlərim olur, müəllimlərim olur. Çox valideynlərdən eşidirəm ki, uşaqlarını müqayisə eləyirlər. Əslində bu düzgün deyil, çünki hər bir uşağın öz, məsələn, biz necə deyirik, humanitar yönümlü uşaqlar var, texniki yönümlü uşaqlar var. Bu da imtahan nəticələrinə, imtahan hazırlaşma prosesinə çox böyük təsir edir. Psixoloq Aygün Ağabalayevanın imtahan həyəcanı ilə bağlı həm şagirdlərə, ən əsası isə valideynlərə ciddi tövsiyələri var. Hər bir abituriyentin imtahan zamanında həyəcanı keçirməsi bu normaldır. Burundan dərindən nəfəsi alıb, bir 3 saniyə saxlayıb, sonra nəfəsi verib, 1 saniyə məsəl üçün baxışı başqa bir yerə istiqamətə yönəltib, sonra təzədən sualları yönəltəndə daha rahat bir şəkildə davam eləyirlər. Valideyn deyir ki, mən neçə ildə əziyyət çəkmişəm, bütün nəyim var evladımın üzərində qoymuşam ki, bir nəticə olsun. Valideynlərimiz bax imtahan qabağı, imtahan günü evladlarımızın yanında olsunlar. Onlara daha çox motivasiya versinlər. Yəni hər bir halda istəyir uğurlu olsa da, olmasa da, yəni onları dəstəkləsinlər. Əziz dostlar, nəticənin yaxşı və ya qeyri-qənaətbəxş olmasına baxmayaraq, heç bir imtahan həyatın sonu demək deyil. Bugün olmasa da, sabah mütləq alınacaq. Yetər ki, ruhdan düşmədən məqsədin ardıca gedəsən. Aytac Babayeva, Fatimə Salmanova, Röya Qəhrəmanova, Mirrəsul Cəfərov, ATV Xəbər. Oğullar arzulayırıq.